Ospal Şensya, təsəvvür edirsən? Mən bu geyimdə Kantarlotta Böyük Balda iştirak eləyəcəm. Əlbəttə bu libası mən özüm tikmişəm. Xatırlatdığın üçün təşəkkür edirəm. Bəli, bunun üçün mənə kömək lazım olacaq. Çox sağ ol, nə olub? Yenə kömək eləmək istəyirsən? Bu sən tərəfdən çox xoşdur. Burada ehtiyatlı ol. Hərəkət eləmə, çox çəkməyəcək. Mənim balaca ponim. Necəsən, Pariti? Sus, məyər görmürsən ki, Pariti fikrini toplayır. Nə iş görür ki? Deyəsən, libas tikir. Məntiqə uyğundur. Hər halda burada geyim mağazasıdır, hə? Sizə necə kömək eləyə bilərəm? Pariti, mani olduğum üçün bağışla. Sənə bir xahişim olacaq. Mənim üçün düymə tikə bilərsən. Bu ənənəvi bal libasım üçündür. Ay, yo, sən bu torbanı giyinə bilməzsən. Sənin üçün yeni və möhtəşəm libas tikmək lazımdır və bunu şəxsən zövqlə eləmək hazıram. Çox sağ ol, Pariti. Ancaq buna razı ola bilmərəm. Sənin işin həddindən çoxdur. Bu libas da məni qanə eləyir. Teolayt, sənə yeni libas tikmək üçün təqid eləyirəm. Axı, artıq sözə gərək yoxdur. Etiraz qəbul eləmirəm. Yaxşı, belə olan halda çöməkliyinə görə çox sağ ol, Rariti. Sənin bacarığına bələdəm. Əminim, libas möhtəşəm alınacaq. Applejack, sən də libas üçün gəlmirsən? Libas, mənim sevimli kombizonum lap yerinə düşür. Nə? Zarafat eləyirsən, Applejack. Bütün ponilərə gecə libasında olmalıdırlar. Doğrudan. Bəlkə kombizonla biraz bəzək verim. Azmaz. Yaxşı. Sən deyən olsun. Bircə elə elə ki, gəlinciyə oxşamayım. Baş üstə. Üzür istəyirəm. Oy. Üzür istəyirəm. Yeni fəndim işə yaramadı. Ağlıma bir fikir gəldi. Bal gecəsində sənin üçün də libas tikəcəm, Rambo. Nə üçün libas? Mən sənin üçün, sən də sənin üçün. Əlbəttə, Pinky və Flatasha üçün də libas tikəcəm. Hamısını bitirəndən sonra isə moda nümayişi təşkil edə bilərəm. Bu əla fikirdir. Əlbəttə, əgər öhdəsindən gələ biləcəksən sən. Düzdür. İşi çox olsa da, amma işimə xeyir olacaq. Həm də əyləncəli olacaq. Əyləncəli sevirəm. Elə isə razılaşdıq. Bizim moda nümayişimiz olacaq və biz ulduz olacaq. Ela! Belə çıxır ki, sən möhtəşəm, sünkar, cazibədar görünüşlü libasları 1, 2, 3, 4, 5 üstəlik də özün olmaqla 6 pon üçün tikməlisən. Epilcək bu sözləri səndən işləndə, mənə elə gəlir ki, çox çətin olacaq. It's Applejack's new dress.
something breezy. Blend color and form. Do you think it looks cheesy? Something brash, perhaps quite fetching. Hook and eye, couldn't you just simply die? Make it sure it fits for lock and crest. Don't forget some magic in the dress. Even though it rides high on the flank, rainbow won't look like a tank. I'm stitching rainbow dress. Piece by piece, snip by snip, croup duck haunch, shoulders hip, thread by thread, primmed and pressed, yard by yard, never stressed, and that's the art of the dress. Bax belə, gözlərinizi açmayın. Beləliklə baxa bilərsiniz. Bu sizin yeni libaslarınızdır. Köhnə kombizonun haqqında nə deyə bilərsən, Applejack? Gözəldir, elə deyilmi? Twilight, bu libas sənindir. Və hər libasa xüsusi gözəllik vermişəm ki, seçilə bilərsiniz. Rambo. Bu isə sənin üçün ideal geyimdir. Pis deyil, hə? Bəyəndin, Fluttershy? Geyiminlə bir-birinizi tamamlayırsınız. Bahalı və təbiəti özündə təcəssüm etdirir. Pinky Pay, libasın rənginə bax, çəhrayıdır. Bu sənin ən sevdiyin rəngdir. Əlad elə deyil. Şey, olar. Olar. Hə, olar. Hə, çox-çox. Hə, çox. Həm də çox möhtəşəmdir. Çox qəşəngdilər. Nə olub, xoşunuza gəlmədi? Çox xoşumuza gəldi. Biz sənə sonsuz minnətdarıq, bu libaslara çox əziyyət çəkdin. Amma mənim libasım istədiyim kimi alınmayıb. O özü sual verdi. Biz demək istəyirik ki, geyimlər biz təsəvvür elədiyimiz kimi tikilməyib. Hə, elədir. Hər şey yolunda. Heç bir problem yoxdur. Mənim bir çox ideyam var. Bu sadəcə bir sınaq üçün idi. Biz dostuq və istəyirəm hamınız 100% razı qalasız. Mən hamısını yenidən düzəldəcəm. Oh, Pariti, narahat olma. Hər şey yaxşıdır. İstəyirəm geyimləriniz ideal olsun və ilk gördüyünüzdə ona vurulasız. Sən əminsən? Biz səni məcbur eləmirik. Elə demə, məcbur deyiləm. Yaxşı, elə isə bir daha sağ ol, Rariti. İlahi, mən özümü cəncələ saldım. Salam, məni görmək istəyirdin, Pariti. Fluttershy, hə, yeni libasın hazırdır. Tamamilə dəyişmişəm. Bilirəm ki, çox xoşuna gələcək. Necədir? Mən... Çox xoşuma gəldi. Üzündən elə görünmür. Yox, yox, çox qəşəngdir. Doğru sözümdür. Qəşəngdir? Hə. Əgər xoşuna gəlmirsə, bəri başdan deyə bilərsən. Xoşuma gəldi. Xoşuna gəlir, yoxsa hədsiz dərəcədə gözəldir? Hər ikisindən də. Xahiş edirəm, bu qədər sual vermə. Sadəcə hər şeyi üzümədi. Əslində nə fikirləşirsən? Yox, hər şey qaydasında. Danış. Hər şey yaxşıdır. De. Yaxşı, əgər həqiqətən də bilmək istəyirsənsə, əlcəklər dardır. Şərflə boyunluq uyğun gəlmir. Aslarında tikiş manşını ilə tikiş yoxdur. Parça çox nazikdir, tikişlər görünür. Və bir dənə də olsun qırış yoxdur. Libasın özünə gəldikdə isə mənim fransız manyerama uyğun tikilməyib. Bilirsən də, sən necə eləyirsən elə, hər şey gözəl alınır. Qoy ulduzlardan naxış reallığa uyğun gəlsin. Orionun 3 ulduz olmalıdır, 4 yox. Necə düşünürsən, bəlkə libasımı şirni ilə bəziyəsən? Düşünürəm ki... Bəs şarlar? Şarlar! Jackson.
Bu büyük köpek ulduzudur. Mənə kiçik lazımdır. Zəhmət olmasa fransız stilində olsun. Ah. Birdən yağış yağdı. Rezin çəkmək lazımdır. Çoxlu şarlar olsun. Yox, yox, bu həddindən artıq çoxdur. Şirinlər yox, lazım deyil. Dediyin kimi olacaq. Yaxşısı bu da lentlər olsun. Necə istəyirsən? Nə var? Bəs sən heç nəyi dəyişdirməyəcəksən? Yox, sadəcə libasın möhtəşəm olmasını istəyirəm. Rəngi xoşuna gəlmir? Rəngi yaxşıdır. Libası cazibədar elə. Görünüşü xoşuna gəlir? Görünüşü normaldır. Bir sözlə, ideal bir şey istəyirəm. 20% daha yaxşı olmalıdır. İndiyə kimi tikdiyim ən əcaib libaslardı. Oh. Yaxşı, beləliklə mən hər şeyi siz dediyiniz kimi dəqiqliklə yerinə yetirdim. Sözümüzü deyin. Susmayın. Superdi, əladı. Bu elə əsl biz istədiyimiz kimidir. Çox sağ ol, Pariti. Sənin də xoşuna gəlib, hə? Sizin xoşunuza gəldiyinə görə sevinirəm. Həm də işimi qurtardığıma sevinirəm. Heç inana bilməyəcəksiniz. Hayli tualı barədə eşitmisiniz? Canterlot'un ən məşhur dizaynerini deyirsən. Aha, o sizin moda nümayişiniz barədə eşitib. Daha doğrusu ona mən dedim. Və o Canterlot'dan bura gələcək ki, sənin əl işinə baxsın, Pariti. İşə bir bax. Pariti, o Canterlot'dan bura gəlibsə, deməli kariyeranda irəliləyiş olacaq. Sən paltarlarını ona sata bilərsən. Hali, tuali. O bura gələcək. Libaslara baxmaq üçün. Hə, hazır ol. Tezliklə arzuların reallaşacaq. Oh, gəldi. Hər şey yaxşıdır. Parisiya özünü ələ al. Əgər libaslar qızların xoşuna gəlibsə, deməli, onun da xoşuna gələcək. Aa, işıqlara nə oldu? Aa, deməli, şov başlayır. Bu yaxşı oldu. Lap qədim zamanlardan Evekestriya zadəganları moda nümayişini sevirdilər. Məhz orada elit təbəqənin alba havası hiss olunurdu. Onların istəkləri əsrlər boyunca uzandı. Hər şey modaya baxışı təkmilləşdirmək üçün xeyirli oldu. Bəli, Evekestriya üçün həmin an gəlib çatdı. Beləliklə gəlin, Ponyvillin əsrə rəngiz süngər dizayneri Paritini moda sərgisinə tamaşa edəyir. Onlar bizə nələ qəribə baxırlar. İlahi, sənə elə gəlmirmi ki, həddindən artıq şey bəzənmişik? Yox, şey, azmaz ola bilər. Bu libaslar zibil torbasından başqa heç nə deyil. Məncə bu libaslara görə uyğun saç düzüm olsaydı pis olmazdı. Bu ki, imicə olan parodiyadır. Bu, həyatımda indiyə kimi gördüyüm ən çirkin görkəmdir. Bütün bu dəhşətləri kim hazırlayıb? Üstəlik də vaxtımı boş yerə sərf eləmişəm. Aa, mən burada yoxam. Pariti, tez ol, boş ey.
Sen bu işe hayli eziyet çekmişsin. He, irali Parity. Bundan sonra da görünme fikrim yoktu. Bir daha Ponyville'de görünme istemiyorum. Evveler meşhur idim. Ama beni hürmet eliyirdi. Ben paltar tikirdim. Güzel, sünkar libaslar tikirdim. İndiyse hamı beni ele salacak. Hamı beni bakıp gülecek. Hayır, gülünç vaziyette değilsen Parity. Aslında öyledi. Sen sus. Çık biraz söhbet eliyek. Tek kalmak istiyorum. Ben istiyorum ki... Her neyse, ben daha göze görünmeyi istemiyorum. Dert çekirem. Ben bundan büyük dert görmemiştim. Ben nice bir de bedbehtim. Şimdi biz ne yiyecek? Kaçak? Ağlamakla yara sağalmar. Biz Parity'ni tek koyabilmeliyiz. Artan pişikleri artırmakla meşhur olacak. Onun bir pişiği var. Ona biraz vakit verin. Kaçmalıyım. Ben öz hoşluğumla buranı terk eləməliyim. Görürsən hara gitsem yaxşı olar. Özümle ne yaparmalıyım? Adi çimada mənə bəs edəməyəcək. Görürsən kaçarken özümle ne yaparmaq lazımdır? Misal üçün isti paltar. Hopala. Hopala sen ora necə çıxdın? Biraz düz balaca. Anan gəlir. Rambo, ne cüretle pişiyim ağacı çekmişsin he? Seni evden çağırmağın başka yolunu nece tapabilirdik, bak. Bu nedir? Meğer... Biz bu libası senin için hazırlamışız. Bütün bunlar Fluttershy'ın bacarığıdır, senin için hazırladı. Hoşuna geldi. Hoşuma geldi mi? Hoşuma gelir mi? Aa, hoşuna gelmedi. Yok. Hoşuma gelmir. Sadece heyrete gelmişim. Siz mühteşem iş görmüşsünüz. Mene de bilesi lazımydı. Biz sadece senin dizaynına uygun işledik. Her şeyi sen görmeyi istediğin kimi elemeye çalıştık. Birinci diktiğin libaslar da ideal idi. Biz çok teessüf ediyoruz. Sen libasları biz görmeyi istediğimiz kimi dikmeye çalıştın. Ve biz bunun ahırının nece olduğunu gördük. Ben sizi bağışlıyorum. Sen taraftan nezaketli hareketti bu. Ama benim kariyerim puç oldu. He, elbette. Belki de öyle değil. Nezerinize çattırım ki baktım çok azdım. İkinci dubol. Salam, bu həmin dizayner olabilməz. Bu iki süperdi. Bilirsiniz, nədən söyləyim, Hollanda pendir istədi. Hə, olsa pis olmazdı. Süper, möhtəşəm. Allah! Bak, ben buna asıl moda nümayiş edeyim. Libasların hamısı püsünkar gözəlliyə malikdir. Bütün bunları kim tikib?
Xahiş edirəm, çıxsın qabağa. Allah, Allah! Super! Ah, sağ ol, sağ ol. Çox sağ olun. Mükəmməldi. Əzizim Şəhzadə Celestia, bu həftə mənim dəyərli rəfiqəm Rariti bir şeyə başa düşdü ki, başqalarına xeyirli olmağa cəhd eləsən də, bəziləri narazı qala bilər. İlk növbədə hər şeydən özün razı qalmalısan. Mən isə başa düşdüm ki, kimsə nəsə təklif eləyəndə, məsəl üçün, hər hansı bir libası tikməyi, o zaman əziyyət çəkmədən əldə elədiyin şeyə şükür eləməlisən. Rariti uğurlu debütü münasibətilə təbrik edirəm. İcazənlə sənin möhtəşəm libasların Canterlot-dakı moda mağazamda satışa qoymaq istərdim. Elə isə iş başına. Növbəti çərşənbə axşamına dək 10 dəst libas dikmək lazımdır. Qonağımız harada qaldı? Yen olar. Xoş gəlmisiniz. Xoş gördük. Fruktov